Salam bilirəm əziz xalqımızı. Mən Lənkəran sakin Rəşad Əliyev, bir nömrəli nəhəng liderimiz İlham Əliyev cənablarını dəstəkləyən vətəndaşam, Azərbaycanın sərkərdəsi, bütün dünyada sözün demiş prezidentimiz. Siz təsəvvür gətirin ki, əziz xalqım, bu yaxın günlərdə cənab prezidentimiz birbaşa bütün dünyaya mesaj verdi ki, yəni ki, Azərbaycanla heç kim kinli söhbət eləyə bilməz. Azərbaycanla istəyir güc sahəsində, istəyir silah sahəsində, hansı sahə olsun, Azərbaycanla ikinci söhbət eləməyə heç bir ölkənin cəsarəti çatmaz. Nota verdi, bütün dünyaya nota verdi cənab prezidentimiz. Fransaya da öz sözünü dedi. İranda Azərbaycana qarşı istədilər şey eləsinlər. Dərhal cənab prezidentimiz onların qarşısını aldı, naxadı göstərişin verdi, onları oturtdurdu yerində. İrandakı o qüvvələr var idi. Rusiyadan da Azərbaycana qarşı istədilər təxribat, onları da yerində oturtdurdu prezidentimiz. Baba, bu lider belə olar. Biz əziz xalqım, biz bimananı bilməliyik ki, Allah cənab prezidentimizi qorusun ki, gör fikir verin. Azərbaycanın Ermənistan havadarlarını yerinə oturtdurur. Fransadakılar havadarlarınızı yerinə oturtdurur. Azərbaycanın içindəki o qara qüvvələri yerinə oturtdurur. Bütün dünyada nə qədər Azərbaycana qarşı təxribat yaradan hamısını yerinə oturtdurur cənab. Təkliyinə ya, təkliyinə. Bu bilirsiz nə deməkdir? Bunu Azərbaycan xalqı dərk eləməlidir ki, bu cür liderimiz var bizim. Bu bilirsiz nə deməkdir? Təkliyinə ya. Çünki nəhəng liderdir ya. Onun qabağında heç bir dövlət yana bilmir. Hətta yana bilmir heç bir prezident. Duxu da çatmır. Mən bütün çıxışlarımı bütün yerlərdən izləyirlər. Ermənistan, Fransa qalxıb mənə tərəf məni deportasiya, məni heç kim deportasiya eləyə bilməz. Efir vasitəsilə deyirəm, mənim nəhəng liderim var. Azərbaycanımızın nəhəng liderimiz var. Məni heç bir dövlətin cəsarət çatmaz məni deportasiya eləsin. Çünki mən Azərbaycan vətəndaşıyam. Bimənalıdır və öz cənab prezidentimi də dəstəkləməliyəm. Bəli, çünki liderin apardığı siyasət bir nömrə siyasətdir. Heç kim məni deportasiya eləyə bilməz Azərbaycandan. Heç bir dövlətin cəsarəti çatmaz. Çünki mənim nəhəng liderimiz var. Əziz liderimiz. Ali Baş Komandanımız var. Dünyada bir nömrə sərkərdədir. Bütün dünyaya sözün demiş prezidentdir. Bəli. Yandırıb tökürəm Ermənistanı. O yandan cənab prezidentimiz yandırıb tökür Fransanı, Ermənistanı. Mən də bu yandan yandırıb tökürəm çıxışlarımla. Baxırlar, onlar hamısı mənim səhifəmə girib izləyirlər. Bütün ölkələrdən izləyirlər mənim səhifəmə. O Azərbaycanın o qara düşmənlər var ha, hansı ki o cənab prezidentimiz onları sındırır. Sındırır promo, yandırır, tökür. Kəlməsi ilə. Onlar öz silahlarına güvənən cənab prezidentimiz öz kəlməsi ilə onları sındırır. Ermənistanı sındırdı. O İranda olan o qara qüvvələri onları da sındırdı. Rusiyada olan qara qüvvələri sındırdı. Fransadakı o qara qüvvələri sındırdı. Bu lider belə olar da. Bu lider nəyə lider belə olar da. Yandırır, tökür bütün dünyanı çıxışları ilə, kəlməsi ilə. O alovlu çıxışları ilə. Eşq olsun mənim liderimə. Azərbaycanımızın nəfəs alırıq biz. Cənab prezidentimizlə biz nəfəs alırıq. Mən şəxsən özüm Lənkəran sakini Rəşad Əliyev, cənab prezidentimizlə nəfəs alırıq. Çünki biz bu cür liderin bütün dünyanı sındırmağı, bütün dünyanı sözün demiş prezident yoxdur bütün dünyada. Yeganə dövlət ki, Azərbaycan dövləti ki, bizim bu cür nəhəng liderimiz bütün dünyada sözündür, meydan oxuyur bütün dünyaya. Bütün dünyanın prezidentlərini də oturtdur yerinə. Bax, lider belə olar, prezident belə olar. Bəli, o Azərbaycanda o qara qüvvələr var, yandırır, tökür müxalifəti. Görürlər Azərbaycan prezidentinin bu cür çıxışları, bu cür bütün dünyaya sözün deyən prezidentdir. O müxalifət yanır, tökülür. Yandırır, tökülür. Hələ boş onun cənab prezidentin kölgəsindən müxalifət qorxur, onun siyasətindən qorxur müxalifət. Çünki bilir ki, Azərbaycan lideri nəhəng liderdir. Onu Allah cənab prezidentimizi qorusun, o gözlərdən qorusun. Allah ona uzun ömür can sağlamlığı, Azərbaycan xalqımızın üstünə əski eləməsin ki, bu cür liderimiz var. Mən bir dənə kəlmə deyim, Allah cənab prezidentimizi qorusun o gözlərdən, o düşmənin zaten duxu çatmaz, heç bir dövlətin başı deyil Azərbaycana qarşı. Mən burada mesajımı da verirəm bütün dövlətlərə. Heç bir dövlətin başı deyil Azərbaycana qarşı. Nəsə eləsin, heç bir dövlət, heç bir ölkənin başı deyil. Kimliyindən asılı olmayaraq. Çünki Azərbaycan prezidentinin qabağında bacaran dövlət yoxdur. Yeganə prezidentdir ki, bütün dünyada sözünü deyir. Lüboy ölkənin sözünü deyir cənab prezidentimiz. Ona görə biz cənab prezidenti alqışlayırıq. Apardığı siyasətdə biz dəstəkləyirik. Biz Azərbaycan xalqı dəstəkləyirik və cənab prezidentin də yanındayıq. Yumruq kimi. Lazım olan ölkələrdə də cənab prezident öz yumruğu ilə onların başını sındırır. Ermənistanın başını sındırır. Onun havadarların başını sındırır. Müxalifət, Azərbaycandakı müxalifətin də başını sındırır. Bax, o lider belə olar. Yandırır, tökür bütün ölkəni. Onun qabağında, siyasətin qabağında yanan ölkə yoxdur ya. Eşq olsun Azərbaycan xalqına. Qarabağ Azərbaycandır.